çatdınız xeyir. Bugünkü mövzumuz ünsiyyətlə bağlıdır, hansı ki biz ona iş dəftərindən nəzər salırıq. İpək qurdu və hörümçək haqqında bildiyim məlumatlar əsasında cədvəli tamamlayır. Deməli, həşəratlar, ipək qurdu, birinci hissəyə yazacaq. Digərində isə hörümçək. Xüsusiyyəti nədir? Yəni, nə bilirik? İpək qurdu barama sarıyır, düzdür? Barama sarıyan həşəratdır. Hörümçək isə tor quran, tor hörən həşəratdır. Deməli, bizə tanış olan xüsusiyyətlər bunlar idi, biz isə yazdıq, cədvəldə qeyd etdik. İndi isə B-yə baxırıq. Plana əsasən, dinlədiyin ipək qurdu və hörümçək təmsilinin məzmununu yaz. Gəlin əvvəlcə, ipək qurdu və hörümçək təmsilini oxuyaq, söhbətin nədən getdiyini bilək, daha sonra isə plana əsasən yazaq. İpək qurdu və hörümçək. Zəhmətkiş ipək qurdu tut yarpağının üstündə özünə məskən salmışdı. O, həvəslə barama sarıyırdı. Hörümçək isə ona tamaşa edirdi. O artıq bir küncdə torunu qurmuşdu. Hörümçək ipək qurduna baxıb güldü. Qonşu, çox yavaş işləyirsən. Mən isə işimi çoxdan bitirmişəm. Gör nə qəşəng torun hörmüşəm. Burada qəşəng sözünü səhv yazıblar, ora diqqət eləməyin. İpək qurdu dedi. Doğrudur, sən cəld işləyirsən. Hördüyün tor da çox qəşəngdi. Amma ondan heç kəsə fayda yoxdur. Sənin torunu süpürüb atacaqlar. Mənim baramamdan isə ipək parça toxuyub paltar tikəcəklər. Oxuduq ipək qurdu və hörümçək mətnimizi. Əgər sizə yenidən özünüz üzdən oxumaq istəyirsiniz, videonu dayandırıb oxuya bilərsiniz. İndi geri qayıdaq. Plana əsasən yazsaq. İpək qurdunun barama sarması. Yəni, bunu hissə olaraq bölüb. Yəni, birinci hissə, ikinci hissə, üçüncü hissə. Düzdür, mətn çox qısa mətndir. Hissələrə bölməyin də o qədər bilim, əhəmiyyəti yoxdur, amma yenə də. Birinci hissədə nə deyə bilərik? İpək qurdunun barama sarması, yəni daha açıqlayıcı cümlə ilə. Zəhmətkeş ipək qurdu tut yarpağının üstündə özünə məskən salmışdı. Bəli, bu şəkildə zəhmətkeş ipək qurdu tut yarpağının üstündə özünə məskən salaraq barama sarıyırdı. Birinci cümləmiz bu olacaq. Daha sonra nə ola bilər? İkinciyə baxırıq. Hörümçəyin loğalanması. Hörümçək nəyi gördü, loğalandı, necə oldu, nə hadisə baş verdi ki? Baxın, hörümçək torunu tez hörüb bitirdiyi üçün loğalandı. İpək qurduna yavaş işləyirsən, dedi. Daha sonra üçüncü hissədə ipək qurdunun hörümçəyə cavabı. Yəni, ipək qurdu hörümçəyin torunun heç kimə lazım olmadığını, amma öz sardığı baraman isə faydalı olduğunu söylədi. Yəni, dedi, mənim baramamdan paltar tikirlər və s. İndi gəlin dediyimiz cümlələri qeyd edək bir-bir. Deməli, bir də oxuyuram, bu şəkildə yazmış oluruq. Zəhmətkeş ipək qurdu tut yarpağının üstündə özünə məskən salaraq barama sarıyırdı. Hörümçək torunu tez hörüb bitirdiyi üçün loğalandı, ipək qurduna yavaş işlədiyini dedi. İpək qurdu hörümçək torunun heç kimə lazım olmadığını, amma öz baramasının faydalı olduğunu söylədi. Yəni, bu şəkildə yaza bilərik. Keçək növbəti tapışırığa, mətni oxu və tapışırığı yerinə yetir. Kobudluğun sonu. Vasif ətrafındakı insanlarla kobud davranırdı. Hamı ondan çəkinirdi. Yoldaşlarını vurur, qızların saçını dartır, iti, pişiyi incidirdi. Hətta nənəsi ilə belə düzgün rəftar etməyi bacarmırdı. Bir gün Vasif gördüyü bir hadisəni sinif yoldaşlarına danışmaq istədi. Amma oğlanlar ona qulaq asmadılar. Vasif əhvalatı qızlara danışmaq istədi. Yaxınlaşan kimi qızlar da dağılışdılar. Vasifin keyfi pozuldu. Evə gələndə itlə oynamaq istədi. Amma toplam onu görən kimi küçəyə qaçdı. Əlacı kəsilmiş Vasif nənəsinin yanına gəldi. Nənə nəvəsinin üzünə belə baxmadan sakitcə corab toxumağa davam etdi. Vasif tək qaldı. Lap tək tənha.
Mətnimizi oxuduq. Baxın, oxuduğunuz mətnindən gicitkan mətnin növünə, məzmun və ideyasına görə müqayisə edin. Gəlin, indi gicitkan mətnini yadınıza salaq. Deməli belə, bizim gicitkan mətnimiz təmsil idi. Gicitkanın mövzusu nə idi? Gicitkan hər kəsi daladığı üçün sonda nə olur? İstidən, baxın, solur. Yaman pis günə düşdü, tamam soldu gicitkan. Yəni, gicitkan hər kəsi daladığı üçün sonda, solduğunda heç kim onun yanına getmir, yaxınına gəlmir. Eyni ilə də mövzu olaraq bənziyirlər. Eyni ilə də köbutluğun sonu mətnində Vasifin də aqibəti elə olur. Necə olur? Vasif hər kəslə köbut davrandığı üçün, yəni qızların saçını dartırdı, oğlanlarla dalaşırdı, iti pişiyi incidirdi, nənəsi ilə də düzgün rəftar eləmirdi. Yəni, mətnində verilmişdi bizə hamısı. Deməli, Vasifə də belə deyə bilərik ki, Vasif hər kəslə köbut davrandığı üçün heç kim onunla danışmır. Mətnin növü. Gicitkən bayaq dedim. Gicitkən, baxın, təmsildir. Amma bizim köbutluğun sonu sadəcə qısa hekayədir. Mətnin növü, gicitkən də təmsil, köbutluğun sonunda hekayədir. Daha sonra mövzunu cümlə şəklində dedim, ideya. İdeyaları demək olar ki, ortaqdır. Hətta ideya bir atalar sözünə deyə bilərik. Yəni, nə əkərsən, onu biçərsən. Nə tökərsən aşına, o da çıxar qaşığına. Yəni, bu kimi atalar sözləri ilə ideyanı nöqtəsini qoya bilərik. Nə üçün? Çünki eyni şey Vasifdə də oldu, gicitkəndə də. Gicitkəndə yenə bayaq dediyim kimi, hər kəsi incitdiyi üçün sonda tək qalır. Yəni, sonda tək qalmaq. İdeya budur. Əgər incitsən, başqaları ilə pis davransan, onlar da sənin yaxınına gəlməz. Onlar da səndən üz döndərər. Yəni, tam olaraq ideya nəticə itibarilə budur. Məllif bizə nə demək istədi? Məllif bizə nəyə çatdırmaq istədi? Ona görə də həm köbutluğun sonu mətnində, həm də gicitkan mətnində demək olar ki, ideya eynidir. Gəlin, indi isə yazaq. Hər ikisinin ideyası bayaqda qeyd etdiyim kimi ortaqdır. Biz ona görə ideyanı ortaq yazırıq. Bir də ideyanı atalar sözü ilə seçdim ki, həm yer uzun tutmasın, həm də fikir tam olaraq bitkin şəkildə olsun. Yəni, nə əkərsən, onu da biçərsən. İnsanlara necə davranarsan, ya da ümumi olaraq ətrafına necə davranarsan, o cür də qarşılıq görərsən. Növbəti tapşırığımıza keçirik. Hansı cümlələrdə heyvanlar şəxsləndirilib? Həmin cümlələri qeyd et. Şəxsləndirmə ən çox bədii mətnlərdə olurdu, düzdür. Hər əkli heyvanların şəxsləndirilməsi təbii ki, bədii mətnlərdə olur. Çünki onları artıq biz insan obrazında, xüsusilə də təmsillərdə biz nə demişik? İnsan xüsusiyyətlərini heyvanların, bitkilərin, cansız əşyaların üzərinə köçürülməsi düzdür. Bu nə idi? Təbii ki, təmsillərə xas xüsusiyyət idi. Biz artıq bunu bundan öncəki siniflərdən öyrənmişik, bilirik. Yəni, təbii ki, hər hansı qarışqa, yasa tülkü danışmayacaq ki, düzdür, insanlar kimi şüura ya da insanlar kimi nitq qabiliyyətinə sahib deyillər. Sadəcə bədii mətnlərdə, xüsusilə də təmsillərdə onlar şəxsləndirilir. Yəni, insanlıq xüsusiyyətlərini onların üzərinə nə edilir? Köçürülür. İndi isə baxaq, bu köçürülmə hansı cümlələrdə baş verib. Birinci cümlədə qarışqanın güclü iyi bilmə qabiliyyəti var. Baxın, burada məlumat xarakterli bir cümlədir. Qarışqanın güclü iyi bilmə qabiliyyəti var. Yəni, mənə hansısa bir təmsildən bir cümlə götürməyib. Doğrudan da belədir, qarışqanın güclü iyi bilmə qabiliyyəti var. Məlumat verir. Burada şəxsləndirmə yoxdur. Tülkü doğanı leyləyin qabağına qoydu. Aha, əlbəttə burada şəxsləndirmə var. Baxın, tülkü doğanı leyləyin qabağına qoydu. Yəni, ümumiyyətlə, tülkü doğa bişirə bilirmi, yoxsa doğa içə bilirmi? Doğa ilə mi qidalanır tülkü? Və yaxud da leyləyin qabağına qoydu. Oturub qarşı-qarşıya söhbət mi edə bilirlər tülkü ilə leyləy? Xeyr, burada şəxsləndirmədən söhbət gedir. Bəli, tülkü doğanı leyləyin qabağına qoydu. Bir də əgər mətnlərdə ya da cümlələrdə şəxsləndirmə varsa, təbii ki, tülkü də, leylək də şəxsləndirilən kimdirsə, baş hərfi böyük hərflə yazılır. Ona da diqqət edək. Üçüncü cümləyə baxaq, çaqqal tülkünün hiləsinə aldandı. Bəli, burada da şəxsləndirmə var. Çaqqal tülkünün hiləsinə aldandı, yəni tülkü hilə gərlik etdi və çaqqal da onun bu əməlinə, belə deyim, yeni düşdü.
Dördüncü cümləyə baxırıq. İpək qurdu kəpənəyin bir növüdür. Baxın, burada da məlumat xarakterlidir. Burada eyni ilə birinci cümlədə olduğu kimi. Deyir, qarışqanın gücü iyi bilmə qabiliyyəti var, bizə məlumat verir. Dörddə də deyir, ipək qurdu kəpənəyin bir növüdür, bizə məlumat verdi. Yəni, burada ipək qurdu şəxsləndirilməyib. Beşinci cümləyə baxırıq. Dovşan kirpi ilə dostluq etməyə qərarı aldı. Ümumiyyətlə, dostluq etmək kimlərə aiddir? Bizlərə aiddir, biz insanlara aiddir, düzdür? Dostluq etmək. Ya da yemək yemək, ya da yemək bişirmək. Baxın, tülkü doğğanı leyləyin qabağına qoydu, bizə aiddir. İnsanlara aiddir. Heyvanlar həmin hadisələri yaşaya bilməzlər. Buna görə də nə deyirik? Dovşan kirpi ilə dostluq etməyə qərar aldı. Bəli, burada da dovşan da, kirpi də şəxsləndirir. B-yə baxırıq. Kirpi və ilan təmsilini oxu, öz sözlərinlə yaz. Obraz adlarının yazılışına diqqət et. Kirpi və ilan. Gəlin bir yerdə oxuyaq. Kirpiyə dedi ilan, gəl dost olaq yaxından. At ki iynələrini, yaxşı tanıyım səni. Artsın sənə hörmətim, çoxalsın məhəbbətim. Kirpi dedi, çox gözəl, iynələri atım gəl. Zəhərini at səndə, inam oyansın məndə. İlan dedi, işimdən, mən sancmaq vərdişimdən. Əl götürmərəm əsla, dağılsa bütün dünya. Sancmaq olub vərdişim, zəhərsiz keçməz işim. Bu bizim kirpi və ilan təmsilimiz idi. İndi öz sözlərimizlə yazacaq. Bir də obraz adlarının yazılışına diqqət edəcək. Nə üçün? Obraz adları təmsildirsə, təbii ki, şəxsləndirmə var. Hər birini nə edəcək? Böyük hərflə yazacaq. Gəlin yazaq. Baxın, bu şəkildə yazmış olduq. İlan kirpiyə dost olmağı təklif etdi. İynələrini atsa, onu yaxından tanıyıb sevəcəyini də dedi. Kirpi bir şərtlə razılaşdı. İlan da öz zəhərini atsın. İlan isə adətinin sancmaq olduğunu, dünya dağılsa da bu adətdən əl çəkməyəcəyini dedi. Yəni, qısa şəkildə öz cümlələrinizlə belə yaza bilərsiniz. İndi isə keçək növbəti tapşırığa. Cümlələrdə səhv yazılmış sözləri tap, altından xətt çək və cədvəldə düzgün yaz. Baxaq. Paştalyon dostumdan gələn məktubu mənə verdi. Ümumiyyətlə, poçt sözündən yadınıza saxlayın ki, paştalyon deyilsə də poçt alyon yazılır. Yəni, poçtu necə yazırıq bu şəkildə? Eyni ilə də paştalyon sözünü də deyilişimiz aynan olsa da yenə də o ilə yazılır. Altından xətt çəkək, sonra isə yazarıq. Aha, aşağıda cədvəl verilib, orada yazacaq. İkinci cümlədə, dayım velosiped yarışının qalibi oldu. Deməli, ikincidə də velosiped yox, velosiped olur. Üçüncüdə, dünənki konsert maraqlı keçdi. Konsert desək də, o ilə yazılır, yəni konsert yazılır. Dördüncü cümlədə, sinifimizin kollektivi iməcilikdə iştirak etdi. Kollektiv yox, kollektiv yazılır. Beşinci cümlədə məktəbimizdə zəngin laboratoriya var. Laboratoriya deyilsə də laboratoriya yazılır. Yəni, burada ikinci A deyil, O olmalıydı. Traktorun motoru möhkəm gürüldüyürdü. Motor yox, motor yazılır. İndisə gəlin onları yazsaq. Götürək göygələmizi. Birinci cümlədə nə idi? Düzgün yazılışı bu şəkildədir. İkinci cümlədə velosiped sözü idi. Üçüncü cümlədə konsert. Dördüncü cümlədə kollektiv. Beşinci cümlədə laboratoriya yazılışı. Və nəhayət, beşinci cümlədə isə motor. İki O ilə yazılır. Bu şəkildə. Deməli, növbəti çalışmaya baxaq. Nöqtələrin yerinə A və ya O saytlarından uyğun gələni əlavə et. Paraxod sözündə
Birinci A, ikinci O. Paraxod bu şəkildə yazılır. Komandir. Komandir desək də komandir şəklində yazılır. Badminton tenisə bənzər oyundur. A ilə yazılır. Pomidor A ilə desək də yenə O ilə yazılır. Voleybol A ilə desək də O ilə yazılır. Vertolyot da O ilə yazılır. Baxaq, səhv yazılmış sözləri seç, düzgün yazmaqla cümlədə işlət. Əvvəlcə baxaq görə səhv yazılan hansılardır? Mühasirə. Aha, mühasirə sözü U ilə deyil, Ü ilə yazılır. Müsahibə düzdür, mühüm düzdür, mühit. Mühit deysə də, yəni mühit yazılır, İ ilə yazılır. Həşərat yazılır, həşərat yox, yəni Ə yazılır. Onları düzəldə elə bunun üstündə İ yazılır. Ü ilə yazılır. Mühit, həşərat, təbaşir. Təbaşir sözü belə yox, Ə ilə yazılır. Təbaşir bu şəkildə deməli, ikisi düz yazılıb, qalanları səhv yazılıb. Cümlələrdə işlətsək. Düzgün yazmaqla cümlədə işlədim. Məsələn, hansı sözləri işlədə bilərik? Mühasirə. Düşmən əsgərləri mühasirəyə alındı bu cümləni. Sonra mühiti nə yaza bilərik? Ətraf mühiti qorumaq lazımdır. Həşərata, bayaq da həşəratla bağlı ipək qurdu və hörümçək həşəratdır. Təbaşir, məsələn, Nərgiz təbaşiri götürüb lövhəyə yaxınlaşdı. Bu cümlələr yaza bilərik. Gəlin yazaq. Bəli, bu şəkildə yazmış olduq. Düşmən əsgərləri mühasirəyə alındı. Ətraf mühiti qorumaq lazımdır. İpək qurdu və hörümçək həşəratdır. Nərgiz təbaşiri götürüb lövhəyə yaxınlaşdı. Belə bir sual verə bilərsiniz ki, İpək qurdu və hörümçək, biz bayaqdan deyirik, ay şəxsləndirmədə belə böyük yazırıq və s. Burada mənim niyə hörümçək kiçik hərflə yazdınız, İpək qurdu böyük hərfləndir? Çünki İpək qurdu cümlənin əvvəlində gəlib, cümlənin əvvəlində gələn istənilən sözün baş hərfi böyük hərflə yazılır. Hörümçək, burada İpək qurdu və hörümçək cümlə məlumat xarakterli cümlədir. Nə təmsildən götürülüb, nə hekayədən götürülüb. Yəni, şəxsləndirmə yoxdur. Burada İpək qurdu və hörümçək şəxsləndirilməyib. Ona görə də mən onların heç birini böyük hərflə yazmıram. Yenə deyirəm, İpək qurdu nə üçün böyük hərflə yazıb? Çünki cümlənin əvvəlində gələn istənilən sözün baş hərfi böyük yazılır. Yəni, onu qarışdırmayaq. Ç tapşırığına baxırıq. Hər sırada səhv yazılmış sözü müəyyən et. Baxaq, samavar, kosmonavt, kombinat, komanda. Baxın, samavar sözü bu şəkildə yazılır, düz yazılıb. Yəni, əgər bilmirdinizsə, bunu dəftərinizə qeyd də ala bilərsiniz. Kosmonavt düz yazılıb, kombinat düz yazılıb. Yəni, mən deyilişi ilə deməyim sizi çaşdırmasın, çünki kombinat desəm düzgün çıxmaz. Kombinat deyilir. Kosmonavt deyə bilmərəm, kosmonavt deyilir. Samovar deyə bilmərəm, samovar deyilir. Yəni, mənim deyiliş tərzim, deməyik şəklim sizi çaşdırmasın ki, aməllim axı belə deyil. Biz deyirik deyiliş və yazılış fərqlidir. Bəzi sözlərdə, bəli, əksər sözlərdə deyiliş və yazılış fərqlidir. Amma o demək deyil ki, mən dediyim kimi yazmalıyam və yaxud da yazdığım kimi deməliyəm. Xeyr, yazılışın öz qaydası var, deyilişin də öz qaydası var. Samovar şəkli, samovar sözü bu şəkildə yazılır, kosmonavt sözü bu şəkildə yazılır, kombinat sözü bu şəkildə yazılır, komanda sözü, xeyr, komanda sözü bu şəkildə yazılmır. Mən komanda deyirəm, amma yazanda oyla yazıram. Müqayisə düz yazılıb, müqavimət düz yazılıb, rütubət, aha, elə burada səhv var. Rütubət yox, rütubət. Ümumi də düz yazılıb. Digər sözə nəzər salaq. Sübut düz yazılıb, müdür səhv yazılıb. Müdür yox, müdir. Yəni, müdür deyir, amma yazılanda iynə yazılır. Müxbir düzdür, binövrə düzdür. Pilləkan. Pilləkan? Yoxsa pilləkan? Ə. O biri sözlərə də baxaq, tələsməyə. Qəhrəman düz yazılıb. Nəqərat, bəli. Nəqərat bu şəkildə yazılır. Musiqidən də artıq bilirik. Həşərat da düz yazılıb. Deməli, nə oldu bizim səhvimiz? Pilləkan deyil, pilləkən. Pilləkan demirik ki, deyəndə də pilləkan demirik, pilləkən.
o şəkildə. Belə, bu qədər. Ümidvaram qaranlıq qalan bir məqam olmadı. Elə sözünüzə yaxşı baxın.